Hə, yaxşı, siz İki dənə aslan var idi. Bir yerdə taş tutmuşlar, yəni güc birlikdə. Ay sağ. Sonra yox, yəni ay sağ ol deyəndə ki, əslində bütün şəkillər gözəl idi. Bəzən mənə maraqlıdır sizə təsir edir. Əjdaha məsələn yüz görür, yəni alavə yəni bu da xoşumda. Mən dediyimi deyim. Hə, düzdür, hə. Hökmdar ədalətli olmalıdır bir növ, zülmkərdir. Şir quzunu əzirdi. Bu da ki, həyatın qanunudur. Şir quzunu əzirdi. Şir keçini əzirdi. Hə, parçalayırdı. Ümid edirəm şirlərdən olmasa. Hələ şirlərdən. Orada başqa şir də var idi ya. Bəli. Digər şirlə əl-ələ veribdi. Ay, sağ ol, güclərini birləşdirib. Sonra. Salih. Sən səbirsizliklə gözləyirdin bunu. Məncə orada əlində qılınc tutan qadın var idi. O məncə çox yaxşıdır. Çünki kişilərin o dövrdə üstün tutulduğu bir zamanda həm də qadınların da kişilərlə bərabər səviyyədə gedib müharibə zamanı vuruşa biləcəyi fikri önəmli fikir idi. Çox gözəl. Müəllim, məncə də. Yəni o dilimizdə bir söz var, aslanın dişisi erkeği olmaz. Burada da bir növ rəssam onu təsvir eləmişdi. Ay sağ ol. Sonra Aysel, mən inanmıram sənin fikrin olmasın. Eyni şəkil də ola bilər. Ola bilər ki, məsələn, o şəkil eynidir təsir eləyən, amma onun yaratdığı hisslər fərqlidir səndə. Mən də sayəli şəkildə şir var idi, qadın əlində qılınc var idi. O məndə təsir yaratdı. Yəni dünyanın tək kişilər yox, həmçinin qadınlar da idarə edir. Ay sağ ol, yaxşı fikir. Ayxan sən dedin də? Hə. Sonra qızlar siz girmişdiniz də Gülsüm. Sən nə fikirləşdin? Bir dənə aslanların başlarının yerinə qadınlar var idi. Orada qadınların əslində birlikdə nə qədər böyük nailiyyətlər əldə edə biləcəklərini göstərir. Yəni cəmiyyət qadından daha güclüdür. Bəli. Sən? Şirin başında qadın olması, yəni qadınların güclü olduğunu göstərir. Ay sağ ol. Mehin? Orada iki də şir birləşdirib əllərini, orada güc birlikdədir manası. Ay sağ Xoşum ol. gəldi, amma adam biraz ləhcə ilə danışırdı. Hə, bəli. Kopya var deyəndə ki, şəkil sayı azdır. Ola bilər də. Məsələn, bir Rənat sən demisən? Hə, sən dedin. Əmrə sən dedin? Fərid? Mənim aslanın altında olan balıq. Ay sən. Gözlür, hə? Bəli, balıq. Balıq yəni ki, həyatda hər şey sürüşkən deməli. Bir də ki, yəni bugün üstünlük səndə ola bilər, amma sabah üstünlüyün səndə olmağı biraz sual altındadır. Yaxşı, bu üstünlüyü qoruyub saxlamaq üçün nə etmək lazımdır? çalışmaq lazımdır. Nəyə? Yaxşı doğma. Ayağını sürüşkən yerlərə basmamağa. Süpan. Mənim xoşladığım şəkil əjdahalar var idi. Ağzından ateş gül çıxırdı, onu xoşladım. Aha. Yəni nə təəssürat bağışladı səndə? Nə təəssürat bağışladı? Yəni hər böyük olan yerdə pis olmurdu. Yəni insan pis olmur. Və yaxud da ki, belə deyək də, hər şey belə deyək də, acı sözlərlə həll edilməyə bilər. Gül, çiçək, şirin sözlərdən istifadə edə bilərik. Sən dedin mi? Mən onu dedim ki, aslanın quyruğu demək olar ki, onu yemək üzrə idi, əjdaha şəklində idi. Onu deyir ki, insanın ilk düşməni elə öz nəfsidir. Öz nəfsini idarə edə bilirsənsə, digərlərin yanında bacara bilər. Ay, sağ ol. Düzdür, çox gözəl. Sonra kim qaldı? Əmrə, sən dedin bana? Yalan da. Gəl bura görüm, videoya baxalım. Gəl. Deyəcəksən. Qadın baş. Yanında. Sakit, ipucu verməyin. Qadın başı əjdaha olsun. Aha, yəni nə idi təsir edəncə? Qadınlar da kişilər kimi güclüdür müharibədə. Nədir, şübhən var Rənat? Mən sən kimi deyirsən? Kimidir, onu yerəsən. Eşidirsən nə? Şübhən var da deməli. Bayaq deyirsən bizim gücümüz eyni idi, Arella. Tanşı mən deyirsən bir vahid səndən üstün idi. Bağlan sabah. Kim qaldı? Mustafa hara getdi? Ha, İmran, sən də girmisən ha? İmran, sən hansı şəkil xoşuna gəldi? Mən nar ağacları. Nə? Nar ağacları. Nar ağacları. Nə idi orada xoşun gələn? Yaxşı. Sən hansı şəkil xoşuna gəldi? Heç biri. Sən xoşuna gəlsəydi şaşırardım zaten. Siz harada gizlənmisiniz? Məndən qaçış yoxdur. Gəl bura görüm. Hə.
Davay, Xubu, hansı şəkil sənə daha çox təsir edir? Məncə dedim Zakir dedi. O, Zakir verən cavabları çox adam deyibdi. Amma ki, yanaşma fərqli olur. Keçini parçalaması. Aha, sən Hamı özünü qorumağa çalışır. Aha. Yəni sən orada Aslana haqq qazandırdın. Yəni zəifləri parçalamaq lazımdır. Xeyr, amma ki qorumaq lazımdır. Hamı özünü qorumalıdır. Aslanla Aslan əl-ələ vermişdilər, tacı qoruyurdular. Hə. Əjdahan. Düşmənlikdədir. O xoşuma gəldi. Onların döyüşəndə. Aha. Bir də ki Şirin quyruğundan əjdaha çıxırdı. Aha. Öz içindən çıxa bilər. Aysan. Ola bilər. Bax gözləmirsən fərqli cür yanaşma sərgilərdə. Ona görə deyirəm, yəni rəsm eyni ola bilər, amma yanaşmalar fərqlidir. Sən mənə qaçma sualından ha. Yəni sən orada Aslana haqq qazandırdın. Zəif əzmək olmaz. Bəli, zəifi qorumaq lazım. Konditorimizi sıram ət məhsulları.